Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Salam aziz ve hürmetli tamaşaçılar. Sizleri yeniden ömrün değeri silsiləvi verilişində hoş gördük. Bugünkü mövzumuzda da insanın ömrünün değeri qiyməti haqqında danışacağıq. Sözümüzə Allah-u Teala'nın bu kəlamı ilə başlayırıq. Allah-u Teala hədis-i qudsidə Musa əleyhissalama buyurub, insanlara söylə ki, Yəbni Adəm, əcəlükə yəzhəku əmələk. Ey Adəm övladı, sənin əcəlin sənin arzularına gülür. İnsanın ömrü az, amma arzularısa bitməz, tükənməz. Bu 50 il, 60 il yaşayacağımız bu fani kainatda, o ki hələ yaşayacağımız sual altındadır. Görürsən, elə insanlar tapılır ki, 500 illik, 600 illik arzularla yaşayır. Odur ki, Allah-u Teala buyurur, insanlara söylə ki, onların əcəlləri onların arzularına gülür. Elə arzular edirlər ki, onların əcəlləri, ömürləri bu arzuları həyata keçirməyə imkan verməz. Və ardıca buyurur, Ya Musa, insanlara söylə ki, Və ahirəti yəzhəku li dünyaq. İnsanın ahirəti onun dünyasına gülür. Biz bu dünyada hamımız qonaq misalındayıq. Əbədi gedəcəyimiz ev üçün çalışıb nələrsə etməliyik. Görürsən, müvəqqəti evlərdə, məskunlaşdığımız evlərdə onun təmizliyi ilə, onun abadlığı üçün nələrsə edirik, amma əbədi evlərimizi xarab edirik, təmizliyi haqqında düşünmürük, təmizliyi üçün heç bir şey etmirik. Allah-u Teala buyurur, Və qisməti yəzhəku min hirsik. Ey Adəm övladı, mənim sənin üçün ayrılan qismətim, sənin üçün ayırdığım ruzi, sənin dünyaya olan hərisliyin üçün gülür. Allah-u Teala buyurur, Fə innə rizqəkə muzun mərufun məktubun məxsun. Sənə ayırdığım ruzi müəyyən edilib və bəlli bir ruzidir. Amma görürsən insan dünya işlərinə görə, dünya gəlirlə qazancına görə ahirətdən uzaq düşür və dünya işlərinə görə ibadətindən, itaətindən, ilahi bəndə olmaqdan özünü uzaq edir. Allah-u Teala buyurur, Fəbadir lilmovtibi əməlikəl xeyr. Ey Adəm övladı, ölümdən öncə yaxşı işlər görməklə məşğul ol. Fəbadir lilmovt bi əməlikəl xeyr qəbləlmovt. Ölüm öncəsi işlərində çalış xeyr işlər görəsən. Və ardıca buyurur, Fə innə rizqəkə la yəkuluhu qeyrək. Fə innə rizqəkə la yəkuluhu qeyrük. Sən ki, bu qədər ruzu üçün, dünya malı üçün çalışırsan, bunu bilginən, sənə çatacaq ruzini səndən başqası yiyə bilməz. Allah-u Teala Quran-ı Kərimin Zükrüb Suresinin 32-ci ayəsində buyurur, Nəhnü qasamna beynəhum məişətəhum fil həyatid dünya. Biz bu fani dünyada, bu fani kainatda insanların keçinəcəyi üçün onların ruzularını bölmüşük, müəyyən etmişik. Nəhnü qasamna beynəhum məişətəhum fil həyatid dünya. Bu fani kainatda insanlara çatacaq ruziləri biz bölmüşük, müəyyən etmişik. Odur ki, bəli, dünya malı ilə qidalanmaq lazım. Peyğəmbərimiz kəlamlarının birində buyurur, Təkun li dünya kə ənnəkə təyişu əbədə,
Dünya üçün elə yaşa ki, sanki əbədi qalacaqmış kimi. Və təkun li ahirəti kə ənəkə təmutu qada. Amma ahirətin üçün elə yaşa, sanki sabah öləcəkmiş kimi. Əgər bir insan bir yerdə əbədi qalacağını düşünmüş olsa, daima işində gücündə olar. Amma sabah öləcəyinə əmin olduğu halda son dərəcə işlərində diqqətli olar, davranışlarında diqqətli olar. Allah-u Teala buyurur, mənim bəndəm, o ruzu ki sənə çatmalıdır, la yəkuluhu qeyruk, səndən başqası onu yeyə bilməz. Və Allah-u Teala bunu söylüyür, istir bizə bunu söyləyə ki, bunu çatdıra ki, biz bu dünyada yaşamaqla, çalışmağımızla yanaşı bizə çatacaq ruziləri Allah söylüyür və çatdırır. Biz Allahın qayda qanunlarının daşıyıcısı olsaq da, olmasaq da, Allah yaratdığı varlığa, yaradılış aləminin hamısına onların həyatda qalması üçün ruzilər verir. Və ardıca buyurur, Yəbnə Adəm, Əd-dünya murrun alə obliyai. Bu dünyada yaşamaq mənim dostlarım üçün çətin olar. Güzaranında, gündəliyində çətinlik ola bilər. Lakin yuhibbun liqai. Amma onlar bu dünyadan ayrıldıqda sevinərlər. Çünki müvəqqəti həyatdan, evdən, əbədi həyata və evə doğru yönəlirlər. Amma Allahın dostu olmayanlar, Allah qanunlarını pozan insanlar üçün hulvun li'adai. Allah buyurur, bu dünya onlar üçün şirin, vəlakin yekrahun liqai. Üstəlik ölmək də istəməzlər. Ölüm anında onların canına rüb, xof gələr, qorxu gələr. Ölümü düşünəndə onlar narahat olarlar. Əsla onlar ölmək istəməzlər. Niyə ölmək istəmirlər? Çünki ölümdən öncəki, ölümdən sonrakı həyat üçün bir para əməllər, ifadələr, sözlər işlədiblər ki, onların yadına düşdükdə onun qorxusundan əsla ölümü arzulamazlar. Amma insan, Allah Quran-ı Kərimdə buyurur, وَالْتَنْزُرْ نَفْسٌ بِمَا قَدَّمَتْ لِغَدْ Bugün insan sabahı üçün nə etdiyinin fərqinə varmalıdır. Bugün biz etdiyimiz işləri edərkən düşünməliyik ki, əgər yaxşıdırsa sabah bunun mükafatını alacaq, əgər etdiyimiz işlər nəticə itibarilə pisdirsə, bunun ziyanın, zərərin görəcək. İnsan öz xeyrini düşünən halda çalışar ki, bugün elə bir iş görsün ki, sabah onun mükafatını alsın, onun ziyanını, udarını, zərərini görməsin. Allah-u Teala buyurur, Yəbnə Adəm, Əl-Muqtu nazilun bikə və inkərikdə. Ey Adəm övladı, bunu biləsən, ölüm səni tutacaq, ölüm səni gəlib zamanında bu dünyadan aparacaq və inkərikdə, hətta sən onun gəlişindən xoşlanmasan belə, hətta ölümün gəlməsini sən istəməsən də belə, ölüm səni tutacaq. Kullu nəfsin zaiqətül məvsunnə iləyinə turcaun. Bütün canlılar ölümü dadacaq, sonda bizə doğru qaydacaq. Ardıca buyurur, Fasbir li hükmü Rabbik. Allahımız buyurur, ölüm ki səni tutacaq, sən Allahın hökmünü gözlə. Fəinnəkə məbuz, çünki sən qiyamətə gətiriləcəksən, öldükdən sonra bu dünyada etdiyin işlərin bir gün cavabın verməlisən. Bax ki, bu dünyada bəzi insanlar çalışırlar özgələrinin yerini tutalar. Amma bu dünyada yaşayarkən, əziz tamaşaçılarımız, özgələrinin yerini tutmağa yox, çalışıb öz yerimizi tutmalıyıq. Çünki bu dünya hamıya çatacaq qədər böyük bir aləm varlıq kainatdır. Bu dünyada özgələrinin yerini tutmağa çalışan insanların ömürləri dəyərli mənalı keçə bilməz bir mənalı olaraq. Əgər bu dünyada
İnsan, o insan ki çalışır öz olduğu yeri tuta tapa, o surətdə həmin insan ömrünü, gününü mənalı, dəyərli, qiymətli keçirmiş olar. Bu dünyada istiqamətini düzgün müəyyənləşdirən və mövqeyini düzgün seçən insan haqqın aynasına və haqqın çağırışçısına və onun müdafiəçisinə çevrilir. Əgər istiqamət düzdürsə, hədəf bəllidirsə, o insan haqqın göstəricisi və haqq hardadırsa haqqın müdafiəçisinə çevrilir. Və bu cür insanlar sözlərində yalan görünməz və etdiyi əməllərdə riyadan heç bir görüntü ola bilməz. Onlar olduqları kimi görünüb, göründükləri kimi olan insanlardırlar. Əfsuslar olsun, əziz tamaşaçılarımız. İnsanın dəyəri, qiyməti mövzusu çox mühüm mövzudur. Amma biz bugün insani dəyərlərin itməsini müşahidə edirik. Müasirlik adlandırdığımız bir dövrümüzdə, zamanımızda insani dəyərlər o yaralı, canlı kimi durmadan qan itirməkdədir. Görərsən, yaralı qanı axdıqda, qanının qarşısını almaq mümkün olmadıqda o anbaan ölümə yaxınlaşır. Bu müasirlik dünyamızda insani dəyərlər gözümüzün qabağında günü-gündən itməkdədir. Çalışaqın, Allahımızın bizə bu verdiyi ömürdə biz o qanı axan yaralı canlı kimi olmayaq. Əgər onu bağlamağımız mümkünsə, qanın qarşısını almaq mümkünsə, saxlayaqın və həyatda mənalı ömür, dəyərli gün, qiymətli gün keçirəyin. Tarixdə hadisələr olub, Allah müfəal insanlara anlatmaq üçün, insanları öz qüdrətini subuta yetirməsi üçün tarixdə bizə yetəri qədər dəlillər, subutlar, nişanələr qoyub. Bu hadisələrdən biri, əziz tamaşaçılarımız, Allah müfəal Quran-ı Kərimin Əl-Bəqərə surəsinin 259-cu ayəsində Əziz və Üzeyr peyğəmbərləri haqqında söz açıb. Əziz və Üzeyr peyğəmbərləri Bəni İsrail peyğəmbərlərindən idi, İsrail peyğəmbərlərindən. Bunların çox müəmmalı bir həyat tarixçəsi olub. Bunlar eyni gündə dünyaya gəliblər və eyni gündə də dünyalarını dəyişiblər, əkiz qardaşlar təki. Bir gündə dünyaya gəliblər, əkiz olaraq, bir olaraq və eyni gündə də dünyalarını dəyişiblər. Lakin bu mövzuda diqqət çəkəcək məsələ bundan ibarətdir ki, eyni gündə gəlib, eyni gündə gedmələrinə baxmayaraq, birinin 100 yaşı, birinin isə 150 yaşı. Başqa bir tarixdə birinin 150 dünyalarını dəyişərkən birinin isə 250. Yəni, ara fərqi, yəni 100 fərqi ilə istər 150 100 göstəricisi olsun, istər 250 və yaxud 150 göstəricisi olsun. Allah mütəal Quran-ı Kərimdə bu ayəni vəsf et. Bu ayə bu hadisə haqqında danışarkən Əl-Bəqərə surəsinin 259-cu ayəsində buyurur: "Əuzu billahi minəş-şeytanir-rəcim. Əv kəlləzi marra alə qaryətin və hiyə xaviyyətun alə ruşiha." Üzeyr peyğəmbər öz uzun qulağına minərək, suvar olaraq, kənd bə kənd ilahi əmirləri insanlara çatdırır və təbliğ edirdi. Özü ilə yiyəcək yeməyi, suyu götürərək, kənd bə kənd insanlara əmr-i bəy-məruf, yaxşılığa dəvət və nəhyəz münkər pisliklərdənsə çəkindirirdi. Onlar böyük səbr və hövsələ sahibləri olublar.
Hətta elə bir hövsələ sahibləri olublar ki, ilahi əmr üçün illər belə kənd bə kənd, diyar bə diyar təbliğə gediblər. Qısaca haşiyə çıxmış olsa, Həzrət-i Nuh əleyhissalamın ki halatında haqqında Qur'an-ı Kerim Ənkəbut surəsinin 14-cü ayəsində ki buyurur وَاَرْسَلْنَا نُوحًا اِلَى قَوْمِهِ Biz Nuh Peyğəmbəri öz qövmünə Peyğəmbər olaraq göndərdik فَلَّبِسَ ف۪يهِمْ أَلْفَ سَنَا اِلَّا خَمْسِينَ مِنْ أَلْفِ عَامْ فَلَّبِسَ ف۪يهِمْ O qövmün içərisində 1000 ildən 50 il az olaraq yaşadı. 950 il peyğəmbərlik müddəti olub. Bu 950 ildə Nuh peyğəmbərə 9 nəfər iman gətirmiş, onun tərəfdarı olmuş. Yazırlar Üzeyr peyğəmbər ki, öz ulağı ilə bir yerdən gedirdi. Kəllədi mərrə alə qariyyətin və hiyə xaviyyətün alə uruşiha. Həzrəti Üzeyr peyğəmbər əyləşir öz xurcununda olan xörəyi suyu qoya ki, süfrəsini aça yeyə yoluna davam edə, bir kənarda görür ki, çox salih insanlar dünyasını dəyişib, bir xarabalıq bir yerdə çox salih insanlar dünyasını dəyişib, Allah mütəala öz zehnində belə bir fikir keçirir. Onları gördükdə zehnindən keçirir, qalə ənna yuhyi, Hazihillah, bədə mubtiha. Görən Allah, bunlar öldükdən sonra bunları necə dirildəcək? Necə ihya edəcək? Fəəmatəhullah miətə amin, sümmə bəəthəhu. Allah mütəal bunun fikrindən o ölənləri necə dirildəcəyini keçirməsi anda xörəyi, suyu yanında olarkən onu yuxuya aparır. Onu bu dünyadan əlaqəsini kəsir, ayırır. Elə ki, fəəmatəhullah miətə amin sümmə bəəsəhu Allah onu 100 il bu dünyadan ayıraraq, öldürərək onu yenidən 100 ildən sonra fərq də burdadır ki, o 100 ili ömründən hesablamırlar, eyni gündə dünyaya gəlib və 100 il fərqi ilə, qardaşı ilə, əziz qardaşı ilə bir gündə dünyasını dəyişir. 100 ildən sonra Allah mütəal o ayıldıqda, onu dirildikdə soruşur, qalə kəm ləbistə, neçə müddətdir buradasan, nə zamandan buradasan, qalə ləbistü yomən əbazə yomun. Dedi Allahım, mən bir gün və ya gün yarım olar ki, buradayam. Sanki yuxuya gedib, yuxudan ayılıb duran bir insanın cavabını söylüyor. Allah mütəal buyurur, Qalə bəlləbistə miətə am. Nəinki bir və ya yarım gün olar, sən 100 ildir ki, buradasan. Ardıca buyurur, Fanzur ilə təamikə və şərabikə ləm yətəsənnə. Bu ayədə təamikə və şərabikə kəlmələrindən məlum olan budur ki, onun özünün xörəyi də, suyu da var və hətta bəzi tarixlərdə özü ilə üzümü də varmış, üzüm də süfrəsində var. Allah mütəal buyurur, bax yeməyinə və içləsi şeyə, ləm yətəsənnə köhnəlməyib, necədirsə olduğu şəkildə qalıb. 100 il keçməsinə baxmayaraq, Allah yeyiləsi və içiləsi bir şeyi təbii bir halda olduğu kimi saxlayıb. Vanzur ilə himarikə, amma buyurur, bax uzun qulağına, və linəcəaləkə ayətən linnas, vanzur iləl əzəmi keyfə nunşizuha sümmə nəksuha ləhmən. Öz uzun qulağına baxdıqda onun boş sümiyini görür. Boş sümüyü gördükdə Allah mütəal buyurur, biz o xörəyi, suyu olduğu kimi saxlayıb, lakin uzun qulağı boş sümüy bir şəkilində sənə göstərməkdə istəyirik sənə öləni necə diriltməyimi
göstərəm. Hazreti Uzeyr Peygamberin gözü önünde Allah Mütəala buyurur, Vanzur ilal izam, bax o sümüklərə, boş sümüyə ki, keyfən unşizuha, biz onu necə yenidən dirildi, yaradıb, sümmənəksuha ləhmən, sonra biz onu necə əti geyindiririk. Hazreti Uzeyr aleyhisselamın gözü önünde Allah Mütəala o uzun qulağın ətini qaytararaq, ruhunu verərək, əvvəlki halına gətirir. Elə ki, Uzeyr aleyhisselam fələmmə təbəyyənə ləhu bu hadisəni ki görür gözü önündə, qala ələmu ənnallaha alə kulli şeyin qadir, buyurur, mən bildim ki, Allah Mütəala hər bir şeyə qüdrəti çatar. Bu hadisənin sonunda Allah Mütəala onun o fikrindən keçən ki vardı, Allah'a səsləndi, qala ənna yuhyi hazihillah bə'də muhtiha, bu ölənləri necə dirildəcəksən? Allah bu ölənləri necə dirildəcəyini uzun qulağını öldürüb, sümük bir şəklindən, sümük olan bir haldan əvvəlki hala qaytarmaqla onun zihnindən keçən suala cavab verib. Əlbəttə ki, peyğəmbərlərimizin və məsumlarımızın bu kimi Allahımızdan istədiyi suallar biz insanların ona olan, Allahımıza olan inamımızı daha da artırmadan ötürüdür. Əziz tamaşaçılarımız, Allahımızın sonsuz qüdrəti və lütfü var biz insanların üzərində. Amma yetər ki, bu qüdrət və lütfü görərək və bu hekayəni eşidərək Allahımızın qüdrətinə əminliyimiz daha da artıb, qısa ömrümüzü bərəkətli, mənalı, dəyərli keçirəyin. İnsan bu varlıq aləminin sirli bir yaradılışıdır. Bu sirrin açılması ilə insan özünü tanıması nəticəsində Allahını tanıyıb, bu sirr nəticəsində həm bu dünyasını, həm də ki, ahirətini qazana bilər. Əgər bu insanlığın elə ən üstün mənası onun insanlığındadır. Elə insanı insan edən yeganə amildə insanın insanlığıdır. Unutmayaq, Allah Mütəala yaradılışda ki, bu dəyəri bizə verib, çalışıb qoruyub saxlayaqın və Allahımızın bizə təyin etdiyi və göstərdiyi istiqamətə doğru gedib, ömrümüzü dəyərli, qiymətli keçirəyin. Vassalamu aleykum və rahmetullah və barakatuhu.